Qız haqqında kiçik bir şeir yazıbdır Raziyə xanım. İstəyirəm o şeiri sizin üçün oxuyum. Həm də yadigar olaraq saxlayasınız bunu. Ay ellərə arxa duran icidim. Namərdi gözündən vuran icidim. Neyləyim, dəyişmiş zaman indi. Əgər baş əysək düşmənə indi, ürək parçalanar, anan ağlayar. Gəlsin icid Vaqif başında ordu. Qorusun düşməndən doğma yurdu. Kəs yolu icidim vermə aman. Əgər çəkilməsə bu bulud, duman. Ürək parçalanar, anan ağlayar. Qarabağ ot tutub alışır, yanır. Arxasında bir ərənlər dayanır. Yaşlı qalsa elin bağçası, bağı. Sağalmasa xalqın bu dərdi, dağı. Ürək parçalanar, anan ağlayar. Düzdür, indiyə kimi ağlamışsınız. Bundan sonra da göz yaşlarınız qurumayacaq, bilirəm. Amma bundan sonra qururlu olun, yuqarlı olun. Çünki övladınız bir qəhrəmandır, bir xalqın qəhrəmanıdır. Sizə də onun xatirəsini yaşatmaq düşər. Heç zaman ağlamayın ki, düşmənlərimiz sevinməsinlər. Göz yaşlarınızı axıtmayın heç zaman. Həmişə cəmiyyət içində, el içində qururlu olun. Sizin üçün çətindir, başa düşürük. Yəni bu qədər insan da bilir ki, ağırdır itki vermək, övlad itkisi. Yenə də Allahdan sizə səbir diləyirəm. Hər zaman sizin yanınızdayıq. Bir media işçisi olaraq, bir gənc vətəndaş olaraq, bu Azərbaycan xalqının bir vətəndaşı olaraq. Sizin övladınız bizim də qardaşımızdır. Hər zaman başınız uca olsun. Allah sizə səbir versin. Bunu da bizdən xatirə olaraq. Siz sağ olun. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.